Hər vaxtınız xeyir olsun, əziz dəyərli podium izləyiciləri. Sizlərə cins kapsulamızla davam edirəm təqdimata. Baxaq ki, bu pambıq cins kapsulamızda nələr yer alıb. Belə bir gözəl dəstimiz var. Piramidaki ətək və belə bir piramida koftayla 42-48 ölçü aralığındadır bütün təqdim etdiyim geyimlər. Bu dəfə tonlarladır. Cinsində bir neçə tonu kapsulamızda yer alıb. Bugün də belə bir pambıq cins modeli seçdik, ana rəng, dadlandırıcı rəng, təkcə bəyaz əlavə etdik bu dəfə. Belə bir Marina Yachting üslubunda gündəlik yay üçün looklar hazırladıq. Və bu kapsulanın içində hər biri bir-birinə uyumlu modellərdir. İstədiyiniz bir modeli digər bir modellə kombin edə bilərsiniz. Və burada diqqət edirik, eyni ton və bəyaz dekorlu cinslərdir. Cinsin bir tonudur, hansı ki blue tondur, gördüyünüz kimi Marskoy flakına. Və belə bir gözəl ətək modelimiz yer alıb burada, hansı ki 46-56 ölçü aralığında böyük ölçülərə yararlı bir modeldir. Burada istədiyiniz kimi bir gözəl buradan seçim edə bilərsiniz. Köynəyə də ola bilər, kofta da ola bilər. Belə bir kombin kimi təqdim edirəm, ayrı-ayrı detallardır. Həm ayrı, həm dəst kimi əldə edə bilərsiniz. Və üzərində də belə bir proş var, möhtəşəm bizim kardiganlarımız yeni atqı deyək, belə bir pencəyə caketlərimizdən zövqlə seçim edə bilərsiniz. İstənilən qiyimi burada kombin etmək ayrı detallar olduğu üçün və bir-birinə uyumlu olduğu üçün məsələn belə bir tonik seçə bilərsiniz. Altından da belə bir ətək ola bilər və yaxud şalvar ola bilər. Az öncə təqdim etdiyim qrupda olan şalvarlardan daha sonra bu qrupamızda var bizim belə bir donumuz. Cins tondur, qolları yığılır, istəsəz qolunu yığa bilərsiniz. Daha sonra bu qrupamızda var bizim belə bir cins pambıq dəstimiz. Pencək və şalvar hazır dəst. Və əlavə olaraq burada belə bir cins güllü, bəyaz pambıq pencək ceketimiz var ki, altından cinslər əlavə edə bilərsiniz. Bu ayrı bir tensil pambıq cins effektində olan eyni şalvarımızdır. Onu da belə də kombin edə bilərsiniz. Ayrı-ayrı da əldə edə bilərsiniz. Bugün sizə kapsulamızda marin stildə bəyazlı və cins tonlarda kombinlər təqdim edirəm. Hər biri ayrı bir detaldır. Belə bir kətan pambıq cins rəqda stiletdə də bəyazlı bir köynək və altına yenə də gördüyünüz kimi Akiyan Blue belə bir cins şalvar. Davam edirik. Belə bir tək gözəl enli şalvarımız var. 46-56 ölçü aralığından yararlı bir model. Baxın, böyük ölçü. Gözəl bir enli şalvardır. Uçuş-uçuş materialı var, çox gözəl. Burada belə bir bütün bu kombinlərə yarayacaq belə bir ayrı-ayrı detalları kombin edə biləcək bir gözəl detal, belə bir gözəl bluz, bəyaz kətan. Və burada da diqqətlə baxsaz, cinsin tonlarını görmüş olacaqsınız. Bugün belə kombinlərlə bu akşam sizinlə istəyir zövqə görə hər rəng kapsulaları yaranmışıq butikimizdə. Olmazsa olmazın gözəllikləri var. Odur ki, mütləq gəlin, gələrkən biraz uzun zamanlı gəlin ki, bütün bu gözəllikləri pozumda daha yaxından görə biləsiniz. Belə bir gözəl pambıqdan qızıl zolaqlarla zəngin bir koftadır. Sədəf düymələrlə. İçində belə bir detal var ki, buradan baxın, düymə ilə bağlanır. Dekor belə bir pərdərolu oynayır. Burada artıq şovları gizlətmək üçün gözəldir. Variantda dekor detaldır. Böyük ölçüdür. 50-60 ölçüyə yararlıdır. İstəyə zövqə görə burada həm belə şalvarlarla və başqa növ şalvarlarla da kombin edə bilərsiniz. Daha sonra ayrı bir detal kimi denim stildə belə bir saruşka göstərirəm. Bu köynəyinizi də istəyə zövqə görə, istəsəz elə öz belə deyərdim, taşlanmış bir cinsdir. Belə özünə yaraşan bir şalvarla kostüm edə bilərsiniz. Önünü açıb içindən bir mayka giyə bilərsiniz. 40-50-60 ölçü aralığında modellərini təqdim edirəm sizlərə. Və belə bir uzun, gözəl bir donumuz var. Həm hicablı xanımlar, həm də kilolu xanımlar. Bütün yayı rahatçılıqla
belə bir daha böyük ölçü 50-60 bədənə yararlı modelləri də bu qrupların içindən seçim edə bilərsiniz. Daha sonra son olaraq bizə yeni gəldi belə bir gözəllik, çox gözəl bir dəsti. Burada nə var? Pəncəyi hazır və şalvarı və köynəyi. Baxın, belə bir üçlü dəsti. Həm dəstlər var burada, həm ayrı-ayrı detallar var. Belli, baxın, necə maraqlı belə bir enli rezinlə. Baxın, tikişə keyfiyyətə kürəyində belə bir gül dekoru, eyni gül dekoru koftanı və pəncəyin önünü tamamlayır. Bir sözlə, gözəlliklərlə açıq-daşırıq, gələrkən biraz uzun zamanlı gəlir ki, bütün bu gözəllikləri daha yaxından ətraflı görəsiz və Primerkaya hər birinizi dəvət edirik.